Azərbaycan Xarici İşlər Nazirliyi Nikol Paşinyana cavab verib. Ermənistan tərəfinin ölkəmiz əl yarızlaşdırmadan Azərbaycanın suveren ərazilərinə humanitar yük adı altında avtomobil konvoylarını göndərməsi Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı növbəti təxribatdır. Bu təxribatın Ermənistan dövləti və baş nazir səviyyəsində təşviq olunması isə qəbul edilməzdir. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın baş naziri Nikol Paşinyanın Azərbaycan ərazilərinə yük göndərilməsi cəhdilə bağlı açıqlamasına dair şərhində əksini tapıb. Bu təqribat bir daha göstərir ki, Ermənistanın bölgədə gərgin humanitar vəziyyət ehtiyələri bu ölkənin qeyri-qanuni fəaliyyətlərini davam etdirmək, əsaslı siyasi manipulyasiya yolu ilə gərginlik yaratmaq niyyətindən başqa bir şey deyil. Ermənistan tərəfi Azərbaycanı qondarma soyqırımı cəhdlərində təqsirləndirməyəvəzinə Ermənistan ərazisində Azərbaycanlıları məcburi şəkildə deportasiyasına, öz yurd yuvalarından qovulan zamanı İnsanların kütləvi ölüm hallarına, Azərbaycan ərazilərinə təcavüz və işğal nəticəsində soyqırımı daxil, insanlıq əleyhinə cinayətlərə, etnik təmizləmə siyasəti və törətdiyi əməllərə görə üzr istəməlidir. Ermənistan tərəfi həqiqətən də bölgədə sülh və sabitlikdə maraqlıdırsa, o cümlədən Azərbaycanın ərazi bütövlüyü və suverenliyini yalnız sözdə deyil, əməldə də dəstəkləyirsə, bu kimi təhrichçi addımlardan çəkinməli. Azərbaycan tərəfinin erməni sakinlərin ehtiyaclarının qarşılanması sə üçün təklif etdiyi Ağdamxankəndə yolundan və digər alternativ yollardan istifadəni dəstəkləməlidir. Ermənistan tərəfi həmçinin Azərbaycanın erməni sakinlərinin reintegrasiyası üzrə səylərinə maneçilik törətməməlidir deyə Xarici İşlər Nazirliyindən bildirib.